Hər il Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi olaraq hərəkət iştirakçılarının avtomobil yollarına, küçələrə məişət tullantılarını atmasına dair müraciətlər ünvanlanır. Amma vəziyyətin heç də ürək açan olmadığını, əksinə daha da pisləşdiyini nəzərə alaraq Dövlət Yol Polisi İdarəsi növbəti dəfə küçələrə zibil atanlara müraciət edib. Məlumat üçün bildirmək istəyirik ki, İnzibati Xətalar Məcəlləsinin 327-ci maddəsinin 1-ci bəndinə əsasən nəqliyyat vasitələrinin sürücüləri tərəfindən yol hərəkəti qaydalarının pozulması kimi qiymətləndirilən, eyni zamanda nəqliyyat vasitəsindən bayıra hər hansı əşyanın atılması 40 manat məbləğində cərimə nəzərdə tutulan haldır. Lakin hər bir vətəndaşımız bu cür hərəkətləri etməmişdən öncə düşünməlidir ki, yollarda belə vəziyyət ətrafdakı insanlara pis nümunə olmaqla yanaşı, eyni zamanda antisanitar vəziyyət formalaşdırır, həmçinin ekoloji balansı pozacaq hərəkətlərə yol açmış olur. Vətəndaşlarımız həm də bir məsələyə xüsusi diqqət yetirməlidirlər. Avtomobillərdən küçəyə tullantıları atmaqda nə düşünürük? Çalışmalıyıq ki, cəmiyyət olaraq həm qaydalara riayət edək, həm də insan kimi mənəvi keyfiyyətlərimizi qorumaqla cəmiyyətdə bir-birimizin üzərinə düşən məsuliyyəti daha da ağırlaşdırmayaq. Nəzərə almaq lazımdır ki, bu cür işlərdə gündəlik əziyyət çəkən insanların, vətəndaşlarımızın belə məsuliyyətsiz hərəkətlərindən irəli gələn şikayətlərini həm də adiyyəti üzrə polis əməkdaşlarına çatdırırlar. Hesab edirik ki, ümumilikdə yaranmış narazılıqların qarşısını almaq və ətrafdakı insanlara düzgün nümunə olmaqla kökündən yanlış olan bu hərəkətlərin qarşısını alması üçün hər birimiz ictimai məsuliyyət hissi ilə məsələlərə yanaşacaq və bu cür hərəkətlərin baş verməməsi üçün müsbət mənada təbliğatın aparılması üçün bir-birimizə dəstək olacağıq.